Qarabağın Əlcəzairli ulduzu Yassim Benzia karyerasını Birləşmiş Ərəb Əmirliklərində davam etdirməyi yaxındır. Təcrübəli futbolçu Əl Nəsr klubunun maraq dairəsindədir. Bildirilir ki, Dubay təmsilçisinin rəhbərliyi Yassini tezliklə komandada görmək istəyir. Lakin Benzia köhlən atlardan ayrılmağı planlaşdırmır. Bununla belə transferlə bağlı yekun qərarın yayın sonuna dək verilməsi gözlənilir. Qeyd edək ki, Ağdam təmsilçisi ilə müqaviləsi gələn ilə dək olan 29 yaşlı yarım müdafiəçi 2023-cü ildən komandanın şərəfini qoruyur. Fransanın Dijon klubundan azad agent kimi cəlb olunan oyunçu bu müddət ərzində 54 maçda 16 qol və 15 asistlə yadda qalıb. Əlavə edək ki, Lyon Akademiyasının yetirməsi olan Yassin Benzia karyerası ərzində Lil, Fənərbaxça, Olympiakos və Hatay spor kollektivlərində çıxış edib. 2016-cı ildən Əlcəzair millisinə də çağrılan futbolçu 8 görüşdə 4 qol vurub.